Salam dostlar, axşamınız xeyir olsun. Əziz vətənlər, xanımlar və bəylər. Beləliklə də mən keçən son 5 söhbətimiz, 5 və 6-cı söhbətlərimizdə mülkiyyət hüququ və daşınmaz əmlak üzərindəki hüquqların dövlət qeydiyyatı üçün əsaslarla bağlı mülki məsələlərin 139-cu maddəsini şərh etdim. Orada göstərilən əsasları sizə çatdırdım. Yəqin ki, kimə ehtiyac oldu bunu qeyd elədi. Vaxtında qulaq asa bilməyənlər, mən bu söhbətlərimizi təzədən YouTube kanalında, YouTube variantında da hazırlayıb ora yerləşdirirəm. Yenidən ora baxa bilərsiniz, dostlara məsləhət görə bilərsiniz. Baxsınlar, diqqətlə lazım qeydlərini aparsınlar. Bu əsasları bildikdən sonra növbəti addım gəlir hüquqların qeydiyyatı prosesinin özü. Bu necə həyata keçirir, necə baş verir və burada vətəndaşlarımız hansı problemlərlə yüzləşirlər və ya yüzləşə bilərlər. Dostlar, bu mərhələ daşınmaz əmlakın dövlət reyestri haqqında qanun özü ilə nizamlanır. O qanunda sənədlərin verilmə qaydası, müraciətdən imtina olunması, qeydiyyatın müvəqqəti dayandırılması və s. məsələlər nizamlanır. Ona görə də istəyirəm qısa olaraq bu barədə sizə məlumat verim. Deməli, siz mülkiyyət hüququnuzu qeydə alınması üçün qanuni əsasları əldə etdikdən sonra, yəni rayon üzrə hakimlərinin bələdələrin aktlarıdır, notarial qeydə təsdiqlənmiş müqavilələrdir, sonra hərraclarda keçirilən protokolların surətləridir və yaxud da 2006-cı ilin iyul ayına qədər, 2013-cü ilin yanvar ayına qədər müxtəlif dövlət orqanlarının sizə verdiyi hüquq müəyyən edici sənədlərdir. Həmin sənədləri götürürsünüz, yaxınlaşırsınız dövlət reyestri xidmətinə, onun ərazi təşkilatlarına ərizənizi ora təqdim edirsiniz. Təbii ki, ərizənin forması dövlət reyestri xidmətinin yerli şöbələrində var, sizə təqdim edəcəklər və o ərziyə əlavə edirsiniz əhsəmin qeyd elədiyim əsaslardan birini, hansı ki nəllərinizdə var. Ondan sonra torpağın plan cizgisini, evin texpasportunu və dövlət rüsumunu. Bu 4 sənədi təqdim etdikdən sonra sizin hüququnuz qeydə alınacaqdır və sizdən əlavə heç bir sənəd tələb edə bilməzlər. Bunu dönə-dönə mən təkrarlayıram, altını xətt çəkərək sizə diqqətinizə çatdırıram ki, təcrübədə biləsiniz, daşınmaz əmlakın dövlət reyestri xidmətində oturan bəzi əjdahalar var ki, gözləri doymur, vətəndaşlardan rüşvət qopartmaq üçün lazım olmayan sənədləri onlardan tələb edir və sizi gecərə salırlar. Əvvəla deyim ki, ərizəni özünüz şəxsən də verə bilərsiniz qanuna görə, nümayəndəniz vasitəsilə də verə bilərsiniz və yaxud da notariuslar və notariuslara bərabər tutulan orqanlar tərəfindən də həmin sənədlər ora göndərə bilər. Əgər siz notariusla deyək ki, aqsatqı müqavirəsi imzalayırsınız, sazlı torpağa, evə dair, notariusla xarş edə bilərsiniz ki, həmin sənədləri, aqsatqı sənədini göndərsin qeydət üçün dövlət reyestri xidmətinə. Kişinin oraya getməyəcə ehtiyac yoxdur, qeydət o sifətlər görəsiniz, qanını qaralsın, əsəbləriniz pozulsun və s. Ehtiyac yoxdur. Bunu edə bilərsiniz. İndi gəldik, sənədləri təqdim elədik dövlət reyestri xidmətinə. Orada nə baş verir? Mən istəyirəm bunu biləsiniz. Dostlar, deməli, dövlət reyestri xidmətinə sənədlər təqdim edildikdən sonra oradakı məmurların həmin qeydiyyatı müvəqqəti dayandırmaq hüququ var. Bu, daşınmaz əmlakın dövlət reyestri haqqında qanunun 14-cü maddəsi ilə nizama salınır. Hansı hallarda dayandırıla bilər qeydiyyat? 1. Əgər sizin təqdim etdiyiniz sənədlərdə şübhə yaranarsa, onların saxta olduğundan şübhələnsələr, onda qeydiyyat dayandırılır. Lakin 48 saat müddətində sizə bu barədə xəbər verilməlidir. 7 gün müddətində isə həmin sənədlər yoxlanılmalıdır. Ona görə də o 7 gün müddətində bütün dövlət orqanları onlara verilən sorulara cavab verməlidirlər, sənədlərin həqiqi olmadığı barədə rəy verməlidirlər. Yalnız bundan sonra qeydiyyat davam etdirilir. İkinci dayandırma halı ondan ibarətdir ki, maraqlı şəxs tərəflərdən biri ərizə ilə müraciət edib, qeydiyyata əsas olan sənədi mübahisələndirə bilər, bu barədə məhkəməyə müraciət edə bilər və ya məhkəmədən
daşınmaz əmlakın dövlət reyestri xidmətinə qeydiyyat üçün əsas olan sənədin mübahisələndirildiyi barədə məlumat daxil ola bilər. Bu halda da bir aydan gec olmayaraq dayandırılır qeydiyyat və bu müddət ərzində göstərilən nöqsanlar aradan qaldırıldıqdan sonra qeydiyyat həyata keçirilir. Yox, əgər o həmin şikayətlər əsasında hansısa məhkəmə öz qərarı ilə qeydiyyatı dayandırıbsa, əmlak üzərinə həbs qoyubsa və s. onda həmin məhkəmə qərarı qanun qüvvəyə minənə qədər qeydiyyat dayandırılır və ən sonda yenə də məhkəmə qərarı ilə bu qadağala götürüldükdən sonra qeydiyyat həyata keçirilir. Dostlar, təcrübədə isə nə baş verir? Dövlət reyestri xidmətində oturan bəzi məmurlar haqlı və ya haqsız sizlərdən rüşvət qopartmaq üçün ağızlarına gələn arqumentlərlə sizin hüquqlarınızın qeydiyyatından imtina edirlər. Mən təcrübədə elə məktublar almışam ki, dədirxdən. Sadəcə olaraq adam heyrətlənməyə bilmirsən ki, ilahi, burada oturan bu adamın savadı varmı, ağlı yerindədirmi və s. Deyək ki, misal üçün Abşeron rayonunda kimsə torpaq alır bələdiyyədən, onu qeydiyyat üçün göndərir tədrixə, dövlət reyestri xidmətindən ona cavab gəlir ki, sən demək, prezidentin fərmanı ilə Bakı şəhərində torpaq ayrılması dayandırılıbdır, rəy verilməsi dayandırılıbdır, o fərman qüvvədən düşənə qədər sizin hüququnuz qeydə alınmayacaq. Siz nə başa düşdünüz? Abşeron rayonunda və yaxud da Laçın rayonunda hüquqların dövlət qeydiyyatının Bakı şəhərində aidiyyatı var. Nəsə, demək istəyirəm ki, yəni müxtəlif bəhanələrlə çalışırlar ki, sizi süründürsünlər, sizi yetişdirsinlər, sizdən pul qoparsınlar. Bunların əxlaqı belədir. Daşınmaz əmlakın dövlət reyestri haqqında qanun 15-ci maddəsində isə 6 əsas göstərilir. Sizin hüququnuzun qeydiyyatından imtina barədə. Dostlar, çox xahiş edirəm, istədim ki, siz bunlara diqqətlə qulaq asasınız. Gərək hüquqlarınızı biləsiniz ki, lazım gələndə etiraz eləyib qanunu tələb edə biləsiniz. Deməli, birinci, o halda sizin hüququnuzdan imtina edilə bilər ki, həmin hüquq qeydiyyata alınma hüquq deyil və ya da silahın qeydiyyatı. Ordu silahın qeydiyyatı Daşlı Nazirində aparılır, müqavilələrin qeydiyyatı notariusda aparılır, nikahın qeydiyyatı aparılır, qeydiyyat orqanlarında, bilək ki, köhnə zaxslarda belə deyək. Belə hal olanda sizə imtina edə bilərlər. İkincisi, notariat qaydasında təsdiqlənməli olmayan sənədlərin siz forma və məzmununa əməl etməzsiniz, yəni təqdim etdiyiniz sənədlər bu tələblərə cavab verməsə, sizə imtina edilə bilər. Yeri gəlmişdən bir şeydə qeyd edeyim, vətəndaşlarımız bilsinlər. Çox vaxt Azərbaycandan Avropa Məhkəməsinə gedən şikayətlər sadəcə olaraq o ərizə formasının əməl olunmadığına görə icraata qəbul olunmur, daha doğrusu. Fikir verin, sadəcə olaraq, çünki Avropa Məhkəməsinə yazılan ərizənin blankı var. Bunu Avropa Məhkəməsi özünün saytına yerləşdiribdir. Şikayəti yazanda mütləq girməlisiniz sayta. O formanı tapmalısınız. O formada olan bəndləri bir-bir siz doldurmalısınız. Oldu mu? Ona görə də dövlət reyestri xidmətinə təqdim etdiyiniz sənədlər o sənədlər ki, notarial qaydada təsdiqlənməli deyil, təsdiqlənmə tələb olunmur. Sadə formada siz onları təqdim eləməlisiniz. O sənədlər əgər qanunda nəzərdə tutulan forma və məzmuna uyğun deyilsə, daşınmaz əmlakın dövlət reyestri xidməti sizin hüququnuzun hüququnun qeydiyyatından imtina edə bilər. Üçüncü əsas nədir? Üçüncü əsas odur ki, hüquq olmayan şəxs tərəfindən ərizə verilir. Deyək ki, mən ərizə vermişəm ki, qonşum Əlibalanın hüququnu filan ünvanı qeydə alın. Mənə cavab verirlər ki, sizə imtina edir ona görə ki, sizin belə bir müraciət etmək hüququnuz yoxdur. Hər kəs, ya özü dedim şəxsən, ya nümayəndəsi vasitəsilə, ya notariuslar vasitəsilə müraciət edə bilər. Nümayəndəsi vasitəsilə müraciət edəndə mütləq nümayəndənin də təqdim etdiyi etibarnamə olmalıdır. Etibarnamə də qanunda nəzərdə tutulmuş qaydada təsdiqlənməlidir, notarial qaydada. Əziz vətənlər, deməli, dördüncü əsas
Bələdiyyə sizin hüququnuzun qeydə alınması üçün əsas olan bələdiyyə və sair icra orqanının verdiyi o aktların, qəbul etdiyi aktlar məhkəmə qaydasında etibarsız sayılıbsa, yenə də hüququnuzdan imtina ola bilər. Bu nə deməkdir? Deyək ki, siz bir mənzilin alqı-satqısı müqaviləsi bağlamışsınız, onu təqdim eləmişsiniz dövlət rəisi xidmətinə. Ya qarşı tərəf, ya da maraqlı şəxs bu proses davam etdiyiniz vaxtda məhkəmə müraciət edir, sizin alqı-satqı müqavilənizin etibarsızlığını tələb edir ki, bu müqavilə mənim maraqlarıma ziddir. Və yaxud da təcrübədə ən çox rast gəlinən belə bir misal deyə bilərsiniz ki, ipoteka müqaviləsi bağlanıbdır, bankdan pul götürülübdür, ailə aparıbdır, yaşadıqları mənzili ipoteka qoyublar banka. Sən demə, ailə üzvlərindən birinin bundan xəbəri yoxdur. Həmin evdə pasport qeydiyyatının olmasına baxmayaraq, istifadə hüququ olmasına baxmayaraq, onun razılığı alınmayıbdır. Belə halda həmin vətəndaş ailə üzvü verir məhkəməyə o ipoteka müqaviləsinin etibarsızlığını tələb edir. Belə halda yüklülük qeydə alına bilməz. Yenə də imtina olunacaqdır. Ta həmin məhkəmə qərarı qüvvədən düşənə qədər və ya da ləğv edilənə qədər. Beşinci əsas ondan ibarətdir ki, vətəndaş müraciət edən şəxs, misal üçün alqı-satqı gətirib işte keçsin qeydiyyatdan, aydın olur ki, şəxsin həmin daşınmaz əmlak üzərində sərəncam vermək hüququ yoxdur. Alqı-satqı məsələ bağlayıbdır. Amma aydın olur sonradan, ya etibarlanması yoxdur, ya o mənzur ümumiyyətlə ona aid deyil. Niyə? Bu necə əmələ gəlir? Bu necə müəyyənləşdirilir? Sənədlər biləsiniz, daşınmaz əmlak dövlət rəis xidmət təqdim olduqdan sonra orada yoxlamalar başlayır. Yəni sizin verdiyiniz sənədlər, onların arxivində olan sənədlərlə tutuşdurulur, qarşılıqlı müayinə olunur. Birdən aydın olur ki, siz bu mənzilin real sahibi deyilsiniz, ya saxta sənəd təqdim edib bu alqı-satqı müqaviləsini notariusda qeyddən keçirmisiniz, yaxud da hansısa yolla buna nail olmuşsunuz. Kötükdə, yəni rejist xidmətinin arxivlərində həmin əmlakın üzərində sərəncam vermək hüququ sizə məxsus deyil. Və nəhayət 6-cı, bayaq dedim, daşınmaz əmlakın dövlət rejistri haqqında qanunun 14-cü maddəsində nəzərdə tutulan qeydiyyatın müvəqqəti dayandırılması ilə bağlı bu səbəblər, əsaslar aradan qalxmamışdır. Yəni, bu nə deməkdir? Bayaq dedim, özünüzün maddə əsasən tərəflərdən kimsə, ya sizin təqdim etdiyiniz sənətlərin saxtalığı barədə şübhə var, araşdırıblar, doğrudan da saxta çıxıbdır, imtina olunacaqsa sizə o aradan qaldırılana qədər həmin hallar və yaxud da kimsə şikayət edibdir, məhkəməyə müraciət edibdir, sizin hüququnuzun qeydə alınması üçün əsas olan həmin o əsas ki var, ya İcra hakimiyyətinin sərəncamı, aktı, bələdiyyə orqanın qəbul elədiyi akt, sizdən bələdiyyə arasında bağlanmış elədiyi alqı-satqı aktı və s. Onlar mübahisələndirilibsə və bu barədə də daşınmaz əmlakın dövlət rəisi xidmətinə məhkəmədən məlumat daxil olubsa, yenə də o səbəblər aradan qaldırılana qədər sizin hüququnuzun qeydiyyatdan imtina olunacaqdır. Eşitdinizmi? Cəmi 6 əsas var. Əziz vətəndaş. Bunları bilməyimiz çox vacibdir. Həddən artıq vacibdir. Çünki daşınmaz əmlakın dövlət rəis xidmətində, eləcə də başqa dövlət orqanlarımızda olduğu kimi, səhər tezdən evindən çıxanda, dedim, axşam arvadına nə qədər qazandığı barədə hesabat verməsini düşünən kişilər var. Bu adamlar sanki çörək dükanında işləyirlər, ərzaq mağazasında işləyirlər və yaxud da biznesmendirlər. Heç bunlar dövlət hesabına, dövlət büdcəsindən maliyyələşdirilən təşkilatın əməkdaşı deyirlər, əmək haqqı almırlar. Bunlar gündəlik pul qazanırlar. Və nəzərə almalısınız ki, Azərbaycanda indiki rejimin xidmətçisi olan bir çox məmurlar, bunlar sizə xidmət üçün orada oturmayıblar. Onlar psixoloji olaraq son 50-60 ildə, çünki bunların çoxu komis paralarıdır, komislərin çocuqlarıdır, gözdən açıb belə tərbiyə görüblər. Onlar psixoloji olaraq özlərini ona köhləməyiblər ki, onların vəzifəsi sizə xidmət etməkdir.
sizin həyatınızı yüngülləşdirməkdir, sizə yardım eləməkdir. Bir baxın, məsələn, bu qanun qəbul olunubdur, imtina barədə dedim mən sizə, daşınmaz əmlakın dövlət reyestri haqqında qanun 15-ci maddəsində, sənədlər saxta olduqda imtina oluna bilər, sənədlər çatışmadıqda imtina oluna bilər. Halbuki, mən sizə demişdim keçən söhbətimizdə, mülki məcəllənin 106.6-cı maddəsi, artıq rəhmətə gedib bu maddə, hakimiyyət onu ləğv elədi. Çünki öz 17 illik cinayətini öz başda eləməli idi. Ona hüquqi don geydirməli idi, zəmin hazırlamalı idi, onu elədilər. 106.6-cı maddəsində, eləcə də daşınmaz əmlakın dövlət reyestri haqqında qanunun 17-ci maddəsində, o qabaqcadan qeydiyyatla bağlı maddədə yazılmışdı ki, sənəd çatışmayanda da qeyd almaq lazımdır. Bir baxın, məmur, dövlət məmuru başa düşmək istəmir ki, onun vəzifəsi vətəndaşa kömək eləməkdir. Vətəndaş üçün önəmli olan onun hüququnun qeyd alınmasıdır ki, torpaq üzərində, mənzil üzərində həmin torpaq və ya mənzil başqa şəxslərə satırmasın, satıla bilməsin. Buna yardım eləmək əvəzinə bizim hörmətli bu daşınmaz əmlakın dövlət reyestri xidmətlərinin bu təmtəraqlı adın altında fəaliyyət göstərən bir çox məmurlar, təbii ki, hamını biz qaraya bilmərik, dediklərimiz hamıya şamil edilə bilməz, amma bir çoxu, mütləq əksəriyyəti haram yeməyə vərdiş ediblər, vətəndaşlar söndürməklə, onlara maneçilik yaratmaqla hüquqlarını qeydə almaqdan imtina edirlər və belə hallarda da əziz vətənlər məhkəmələrə bu orqanın hərəkətlərindən müraciətləri sağ çoxalır. Dostlar, siz bu vergi naziri Fazil Məmmədov işdən çıxandan sonra Ali Məhkəmə rəhbərliyinin yaydığı bir məlumatı yəqin keçmişsiniz. Dedilər ki, sən demə, Fazil Məmmədovun vaxtında Vergi Nazirliyinin qaldırdığı, məhkəmələrdə qaldırdığı iddiaların 70%-ni uduzubmuş. Dolayısıyla demək istəyirlər ki, Fazil Məmmədovun başlığı altında Vergi Nazirliyi iş adamlarından pul qopartmaq üçün dələduzluq edilmişlər. Bir baxın, onları məhkəmə verməklə, onlara xox gəlməklə onlardan pul qopartmaq istəyiblər. Bunu Ali Məhkəmənin rəhbərliyi etiraf elədi. Mən sizi inandırıram, Azərbaycan məhkəmələrində vergi nazirliyindən daha çox bu daşınmaz əmlakın dövlət reyestri xidməti ilə bağlı daha çox məhkəmə mübahisələri var. Və mən heç şübhələmirəm ki, günlərin bir günü bu Kərəm Həsənovu həbs edəcəklər və yaxud da işdən çıxaracaqlar. Onda yenə də bizim Ali Məhkəmənin rəhbərliyi, hörmətli bizim Ramiz Rzayev, o Ramiz Rzayev ki, vətəndaşlara güya, keyfiyyətli hüquqi yardım hüququnu təmin etmək məqsədi ilə nümayəndəliyin ləğvi barədə qanun layihəsini təqdim etmişdir və sonradan aydın oldu ki, vətəndaşlara vəkil təyin olunmur. Həmin Ramiz Rzayev elan edəcək ki, sən demək, Kərəm Həsənovun vaxtında bu orqanın məhkəmələrdə apardığı mübahisələrin 90%-ni bu orqan uduzubmuş. Şəxsən mənim özümün apardığım bir neçə işlər var ki, növbəti söhbətimizdə, 8-ci söhbətimizdə bu barədəslərə deyəcəyəm. Həsən vətənlər, bu daşınmaz əmlak üzərindəki hüquqların qeydiyyatı ilə bağlı bu prosesdə sizin rastlaşacağınız və bugün də vətəndaşlarımızı ən çox narahat edən xidmət haqları və dövlət rüsumları məbləğ ilə bağlı. Dövlət rüsumu və xidmət haqları. Bu ad altında daşınmaz əmlakın dövlət reyestri xidməti son 15-20 ildir ki, dayanmadan sərasər, ucdan tutma, dələduzluq edərək, mən buna açıq tam məsuliyyətimlə deyirəm, bu orqan rəsmi qaydada dövlət səviyyəsində dələduzluq edərək vətəndaşlarımızdan haqsız yerə pul toplayır. Forma bir arayışına görə, çıxarışa görə, texniki pasporta görə. Hələlik, bugünkü söhbətimizdə qısaca bir şey deyim. Nə demək istəyirəm? Forma bir arayışının dövlət rüsumunun məbləği 10 manatdır. Dövlət rüsumu haqqında qanunun 26.6-cı maddəsində yazılıbdır ki, daşınmaz əmlakın yüklülüyünə dair arayışın
dövlət rüsumu 10 manatdır. Yəni o deməkdir ki, bu araşı siz hansı orqandan alırsınızsa alın, bunun müqavimində siz cəmisi 10 manat pul ödəməlisiniz. Bu gün isə minimum 31 manatdan başlayaraq, asan xidmətdə də sizdən bu pul tələb olunur, alınır. Verməsəz, araş da verilmir, dövlət orqanı notluq edir. Rəsm kütə uşağı kimi, baxın, kütə uşağı kimi deyib vermirsən, vermirəm. Çünki mənim başıma gəlir bu şeylər. Daşınmaz əmlakın dövlət rey xidmətinin Binəqədir önərasində Şüşənin arxasında oturan qız, mənim balam yerində olan bir hanım, çox tərbiyyəsiz bir formada mənə əgər ödəməyəsiniz də bura gəlmə, dedi. Biz sizin çıxarışınızı verməyəcəyik. Təsəvvür edirsiniz siz. Məndən deməli artıq 20 manatdan artıq 65 manat pul istədilər. Mən vermədim. Dedi, get 65 manatı verməsəz çıxarışı verməyəcəyik. Mən də məhkəmə müraciət etmişəm. İnşallah onu da udacağam. Sizə o barədə məlumat verəcəyəm. Yadda qaldı mı? Forma 1 dövlət rüsumu 10 manatdır. Bəs xidmət haqqı adı altında sizdən toplanan pullar nə pullardır? Nəyə görə qanunda misal üçün çıxarışa görə 30 manat, texniki pasportun tədbiqatına görə 50 manat dövlət rüsumu nəzərdə tutula-tutula, niyə sizdən 150, 200, 300, 500 manat alırlar? Bu barədə inşallah növbəti görüşümüzdə, yəni üçüncü gün saat 8-də mən sizə danışacağım, deyəcəm, ətrafını müzakirə edərik. Əziz dostlar, Allah manında xoşda qalın. Çox sağ olun. Haqqınızı halal edək.